31 mart Azərbaycanlıların soyqırımı qurbanlarının xatirəsi Amerika Birləşmiş Ştatlarında yad edilib. Qohumumun, yaxın qohumumun, yəni babamın başına gələn bir əhvalatdır ki, o da bizim hamımızın tariximizdir. Vaşinqtondakı Azərbaycan səfirliyində keçirilən anım tədbirində Amerika Birləşmiş Ştatlarında yaşayan Azərbaycan icmasının üzvləri, o cümlədən bu ölkədə təhsil alan Azərbaycanlı tələbələr də iştirak edib. Anım tədbirində çıxış edən Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Xəzər İbrahim, Azərbaycanlıların mart soyqırımı 1918-ci ilin 30 mart, 3 aprel tarixləri arasında Bakı şəhərində və Bakı quberniyasının müxtəlif bölgələrində eləcə də Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Salyan, Zəngəzur, Qarabağ və digər ərazilərdə Bakı Soveti və Daşnaq erməni silahlı dəstələri tərəfindən qəddarlıqla soyqırımı həyata keçirildiyini bildirdi. Başkomandanın liderliyi, bizim zabit və əskərlərimizin fədakarlığı bütün dünyaya bir ki, artıq biz bədəl ödəməyəcəyik. Biz artıq güclüyük. Azərbaycanın Amerikadakı səfirliyi yerli azərbaycanlıları, yəni Vaşinqton ətrafında yaşayan azərbaycanlıları bu tədbirə dəvət eləməklə həm gənclərimizin, həm yaşlılarımızın məlumatını, tarixini hansı ki unudulmuş ola bilər, yada salır və bu da bizim öz milli mahiyyətimizi, tariximizi yerli amerikalılara bildirmək üçün həddindən artıq yardım eləyir. Bütün Azərbaycan tələbələr başındisi də səfirlikdə görüşdük biz, soyqırımızı andıq və biz bütün Azərbaycan tələbələr heç vaxt soyqırımızı unutmayacaq. Anım tədbirində 31 mart soyqırımı ilə bağlı film nümayiş etdirildi.